Birincisi, bu hər şeyi dövlətə bağlamaq doğru deyil. Yəni, niyə? Elə məsələlər var ki, xalqın özündən asılıdır və belə deyim ki, yəni təbii olaraq formalaşır. Qaldı ki, bəli, dövlət hansı tədbirlər görməlidir, bu kimi hallar niyə baş verir? Niyə baş verir ona görə ki, birinci adət-ənənə prinsipi var. Nə bilim, adət-ənənələrə, mən milli mənəvi dəyərlərə, adət-ənənələrə sahib çıxan biri olsam da, adət-ənənələrimizin özündə belə, hazırki yaşayışımızla və ümumiyyətlə, dünyavi insani baxışla uyğun gəlməyən məsələlər var ki, onlardan biri də erkən evlilikdir. Niyə? Orta əsrlərin 15 yaşlı qadını ilə 20-ci əsrin 15 yaşlı qadını arasında böyük bir uçurum var. Birincisi, texnologiyanın inkişafı, ikincisi, cəmiyyətin dəyişməsi, inkişafı bu, yəni buna gətirib çıxarıb. Ona görə və bir dəyə də məsələ var. Bir də loru mənada deyəcəm. Öz qızını erkən yaşda ərə verən ataya bir sual vermək lazımdır. Sən bir nəfərə artıq çörək verməkdən boyun qaçırırsan. Yəni, ata çörəyi yemək teması var da bu, başa düşdünüzmü? Yəni, sən o qədərmi, necə deyim, yəni, mənim üçün bu böyük bir fəlakət deməkdir. Bəli, ailədir, talidir, necə deyim, sevgi, məhəbbət, o öz yerində. Amma birincisi, insanın formalaşması da var. 15 yaşda Azərbaycan, xüsusən indiki müstəqil Azərbaycan gənci, 15 yaşda nəinki ailə, hələ tək yalnızca bir öz gənc həyatını yaşaya biləcək səviyyədə deyil. Ümumiyyətlə, yəni, bir neçə, yəni, toplumun çox az hissəsi, kifayət qədər intellektual, kifayət qədər azad düşüncəli və özünü idarə edə bilən, necə deyim, səviyyədədir. Toplumun əksəriyyəti hələ də bir 20-35 yaş ərzində formalaşıb uşaqlıqdan böyüklüyə keçən səviyyədədir. Azərbaycanda səviyyə belədir. Çor-çor, gör-gör. Ona görə 15 yaşda bir qadın uşağı, hətta mən onu qadın da demirəm, heç qız da demirəm, 15 yaşda bir uşağı ərə vermək, əlbəttə, başqa bir dildə desək, pedofiliyadır. Yəni, bunu etiraf eləmək lazım. Çünki, yenə deyirəm, müasir tərəfdən, intellektual tərəfdən yanaşanda deyirik ki, ərəblər 9 yaşında ərə verirdi, gör nədilər, nədilər. Biz 15 yaşda ərə verəndə eyni ərəblər oluruq, onda gəlib ora çıxırıq. Cavab belədir, dövlət nə eləyə bilər? Dövlət təbliğat sistemini gücləndirməlidir. Bu da necə? Bu təbliğat sistemi uşaq bağçalarından tutmuş, orta məktəblərdən tutmuş, orta ixtisas məktəbləri, kolleclər, universitetlər, yəni təhsil, birinci təhsildə. Bax, Sovet dövrünün son illəri nə kimi qalmış idi, hətta indi də o ştatkada elə bir vəzifələr var ki, ailə ilə bağlı, psixologiya ilə bağlı, yəni uşaqlarla işləmək. Amma artıq müəyyən səbəblərə görə o vəzifəni daşıyan adamlar ya kifayət qədər bilikli adamlar olmurlar, ya da həqiqətən işlərini görmürlər və o işlərini görməməsi də cəmiyyətə təsir edir. Məktəblərdə dərslə bağlı ailə də keçilməlidir. Ailə təmayülü də keçilməlidir və bu heç də mən demirəm ki, ailə ayrı bir fən olsun, bundan dərs deyilsin, buna ehtiyac yoxdur. Sadəcə hər dərs başlamamış, misal üçün belə bir təklif verə bilərəm təhsil sistemimizə. Hər dərsin başlamamış bir 5 dəqiqə, 10 dəqiqə, biraz hətta uşaqların beynini yormamaq üçün ailədən söhbət edilə bilər. Müəllimlər söhbət edə bilər və insanlarda, uşaqlarda, çünki hər bir uşaq gələcəyin öncə gənci, sonra müəyyən bir müddətdə, sonra da ailə başçısıdır. Qadını da, kişisi də. Yəni, mən ailə başçısı temasına da kişi tərəfdən yanaşmıram ki, ailə cəmiyyətin və dövlətin necə deyən, bir modelidir və bu model iki cinsin bərabər hüquqlu fəaliyyəti əsasında formalaşır. Yəni, dediyim kimi, bu təhsil sistemində təbliğat aparmaqla, ondan sonra eyni zamanda telekanallar var, bu barədə medianın... İkinci salımız belədir ki, bəzi telekanalda, konkret isə Xəzər TV-də yayınlanan 5-5 proqramında elçilik bir reportaj var, elçilik gedirlər. Orada elçiliyə təxminən 15 yaşda, 16 yaşlı qızlar elçilik gedirlər və onları nişanlandırırlar. Və Milli Televizyon Şurası da bunu haqq qazandırır və bunun normal olduğunu bildirir. Sizcə bu
səbəb nədir ki, yəni belə bir rəsmi qurum, ciddi qurum belə bu cür məsələlərə haqq qazandırır? Birincisi, məsələnin tam mahiyyətinin tam dərininə, yəni varmadan konkret o verilişdə o hərəkət niyə edilib, araşdırmanın bu arada böyük bir danışmaq yersiz olar mənim fikrimcə. Çünki yəni baxmışam o verilişə, amma yəni dərindən təhlil etməmişəm. Amma qaldı ki, bəli, niyə bunlar edilir və müəyyən qədər də göz yumulur. Məsələ burasındadır ki, yenə deyirəm, hər şey dövlətdən gözləmək və hər şeyi də dövləti baxımından da qiymətləndirmək düz deyil. Toy, misal üçün elçilik. Elçilik tamamən yəni, dövlətdən asılı olmayan, yəni yerli əhalinin müəyyən adət-ənənələri, prinsipləri əsasında formalaşan və əsrlərdir yaşadılan bir milli dəyərdir götürək. Bunun hər hansı bir şəkildə formalaşması, yaş teması da yəni təbii bir məsələdir. Sadəcə olaraq bəli, burada bir düşündürücü və məndə də sual yaradan bir şey var ki, 15-16 yaşındakı, hətta mən aşağı yaşlarda da eşitmişəm, 12-13 yaşda da ailə quran qızlarımız var. Amma gəlin 15-16-dan danışaq, 15-16 yaşındakı bir qıza elçi edilməsi və bunun yaxşı bir şey kimi təbliğ edilməsi məndə də sual yaradı. Amma yenə də deyirəm, məsələnin mahiyyətini tam varmadan mən sadəcə bir obyektiv fikrimi deyə bilərəm ki, bu doğru deyil. Heç bir halda doğru deyil. Hətta həmin insan o yaşda, yəni insanlar fərqlidir. Psixologiyaları da fərqlidir, necə deyimləri, fəaliyyətləri də fərqlidir. Misal üçün, elə 15 yaşda qız var ki, həqiqətən də 25 yaşda bir qadının bacardığını bacarır, ümumiyyətlə həyata baxışı ilə. Amma bu da haqq vermir. Ən azından niyə görə? Bizim konstitusiyamızda, bizim qanunlarımızda belə bir şey var. 16 yaşı tamam olmamış. Heç bir cinsiyyətindən və kimliyindən asılı olmayaraq heç bir şəxsə şəxsiyyət vəsiqəsi verilmiş. O da, yəni bu vətəndaşlıq, necə deyim, öhdəliklər daşımır. Şəxsiyyət vəsiqəsi almayan, dövlət baxımından, cəmiyyət baxımından öhdəliklər daşımayan bir istəyir xanımdan, istəyir kişidən. Necə ailə başçısı ola bilər? Necə cəmiyyətdə yeni bir, necə deyim, fərd kimi yetişə bilər. Ki biz yenə deyə təkrar edirəm, ailə dövlətin modelidir. Ailə dövlətin modelidirsə, onda dövlətin başına, necə deyim, hər hansı bir orqanla uşağı heç vaxt qoymayacaqlarına görə, deməli ailənin də başçısı heç vaxt uşaq ola bilməz. Yəni bu təbii, tam doğru mənada açıqladığım bir şeydir ki, bu doğru deyil. Amma yenə deyirəm, o verilişdə o hərəkətin edilməsi məndə sual yaradır və bunun mahiyyətini bilmədiyimə görə sadəcə, yəni, bu arada düşünməklə qala bilərəm, amma deyə bilmərəm ki, düz eliblər, səhv eliblər. Çünki, yenə deyirəm, orada medianın, bəzən siyasətində müəyyən maraqlar olur, müəyyən manevrlər olur ki, onu anlamaq üçün ancaq o işin dərininə içinə getmək. Çünki, yenə deyirəm, məsələnin bu tərəfi də var, öbür tərəfi də var. Bir televiziyanın önü var, bir də arxası var. Ona görə yenə deyirəm, məndə bir vətəndaş kimi o hərəkət sual yaradır. Amma ümumi cəmiyyətdə o hərəkətə, o davranışa mən öz fikrimi yetirəm ki, kifayət qədər, yəni kifayət yaşa çatmadıq müddətcə, yəni evliliyi mən dəstəkləmirəm bu qədər.